Türkmenistan'da doğmuşsunuz. Doğulmuşuq, hə. Kızım Tacikistan'da doğulub, mən də Türkmenistan'da. Kızınız da Tacikistan'da. Eynən sizə bənzəyir, Allah saxlasın. Hə, çox sağ olun, sağ olun. Demək, Allah rəhmət eləsin. Ananız rəhmətə gedir və siz Rusiyaya gedirsiniz, orada evlənirsiniz. Gerisini siz danışın. Çünki hüquqşünasımız sizə görə buradadır. 2011-də anam dünyasını dəyişib. Belə də bizim sənətimiz yox idi. Mən məktəb heç oxumamışam da daha. Türkmenistanda oxudum 4-cü sinifdən. Elə gəldi 20 yanvar soyqırımda o vaxtı. Neçənci ildir bilmirəm də daha doğrusu. 90, o vaxtı gəldi, heç qayıtmadıq. Qanlı yanvar. Hə. Qayıtmadıq, elə mənim anam da burada işlədi. Şükür Allah, yəni bizi böyütdü, elədi. Getdik sonra, mənim anam öyle rəhmətə gedəndən sonra 2011-ci ildə sonra atam gəlib danlayıblar ki, mənim atama, bunların fəsiqələri yoxdur, iki qız bir oğlandı da. Gəl götür bunları apar gənən. Atam da sonra gəldi, bizim vəsiqəmiz yox idi, Allahın sənətimiz yox idi, bir tane metrikadan başqa. Gəldi, elə anam öləndən sonra bizi yığdı apardı. Orada gedəndən sonra analığım bir tane otağı var, elə atamla. Biz orada qala bilməliyik da, qardaşım ki, bacı bir qardaş. Getdik kiraya. Amma mənim ailə qurmam, öz yanı istəyimlə də yanı oldu Lailə xanım. Getdim sonra Tacikistan. Tacikistan vətəndaşıyla da, çünki qızınız Tacikistanlıdırsa. Mənim, bu, yanı Gülüstan atası Tacikistan vətəndaşıdır, bəli. Tacikistan vətəndaşı. İsoyev Nəcmidin. Və siz ilk uşağı itirmişsiniz. İlk uşağı desəm uğrayıblar, çünki mənim arxamca gələn olmadı. 2014. Necə yan uğurluqla? Yanı, dedilər ki, yox. Bir dedilər ki, oğlandı qız, yanı dedilər ki, oğlandı. Bə yaxşı, bu uşaq necə olubdu? Qəşək də bağışlayın, sağ Allah. Yanı doğuşu da yaxşı. Sağlam, sağlam evladı dünyaya gətirdiniz. Sözü gördüm ki, medistrallar apardı iş. Mənim indiki ağlım o vaxt olsaydı, heç mənim oğlumu heç kim götürə bilməzdim. Siz onun yaşadığını düşünürsünüz? Bəli. Neçə yaşınız vardı onda? Aha, bir dəqiqə, bu üstündən keçiniləsi məqam deyil. Bəlkə də sağdır, Tacikistanda. Yox, bu Tacikistanda doğulubdu. Amma bu, oğlum 2014-də ailə qurdum. Oğlum dünyaya gəldi, Ulyanovsk şəhərində. 2014-də kimdən ailə qurdu? 2014-də o da, 2015-də budur. Rusiyada, Rusiyada. Ulyanovsk şəhərində, Lailə xanım. Yəni, oğlan atası eyni adamdır, xanım. Üzr istəyirəm, suala görə. Eyni adamdır, eyni adamdır. Biri Tacikistanda doğulub, biri Rusiyada. Bəli, Ulyanovsk şəhərində oğlum doğulubdur. Biraz möhkəm danışın ki, biz də eşitək. 2014-də oğlum doğulubdur. 2015-də... Baxın, evlad sağ-salamat doğulur. Mənim üçün indi dayanacağım məqam bu olacaq. Evlad doğulub, oğlan uşaq olub. Sizə sonra nə dedilər? Tələf mi oldu dedilər, yoxsa... Dedilər ki, vuki dişdi, mən də başa düşmədim. Yəni, o boyda uşaq necə vuki diş? Mənim də indiki ağlım o vaxt Yox, atasına ən azı təhvil verilməsi sizə. Yox, heç. Əslində, mən onu, biz onu xrəngizməyəm. Siz xəstəxanadaydınız, amma ümumiyyətlə qanunla uşaq tələf olanda doğuş zamanı, anıya ataya mı verilir? Xanım xəstəxanada nəsə bir sənət qəbul alıbsınız, çünki o uşaq sağ da doğulanda, ölü doğulanda məlumat verilməlidir ki, bu uşağın talihi necə olur? Nə sənət verdilər siz oradan? Mənə heç nə vermədilər. Sizə verməsələr də yoldaşınıza veriblər, belə bir sənətdən məlumatınız var. Heç o da heç gitmədi, yəni, nə bilim, çünki heç ölüm kağıdı. Dedilər ki, sizi çağıracaq, amma o iş də batdı, üstü örtüldü. Uşaq tələf olursa, üzr istəyirəm, onu valideynə deməlidirlər mi? Onlar mı dəfn etməlidirlər torpaqda? Xəstəxana daxil olubsa, orada uşaq elə vəfat edib ki, ölübsa, bununla bağlı rəsmi sənət təqdim olmalıdır ki, uşaq öldü, hansı səbəbdən öldü?